Salam gözəl YouTube izləyicilərim. Mən Maksud Mahmudov həmişə kimi sizin qarşınızdayım. Mən bu günləri səhnəmizin iki təlxəyi, iki qardaş Tahir və Cabir İmanov haqqında danışmaq istəyirəm. Niyə görə bu günə saldım bunu? 13 dekabr. Səhv eləmirəmsə Tahirin böyük təlxəyi, yox, kiçik təlxəyin 45 yaşı tamam olur. Mən bu günü gözləyirdim. Tahir İmanov. Sən bilirsən ki, bilirsən, izləyirsən məni. Mən faktla, sübutla danışmağı xoşlayıram. Sən dəfələrlə Heydər Əliyev sarayından çıxıb Azərbaycanda sözünü düzünü deyə bilməyən, haqsızlığı görüb, haqq ədalət olmayan yerdə başını götürüb qaçanlara çıxıb Heydər Əliyev sarayından vətən xaini adı deyirdin, gədəgüdə deyirdin. Halbuki atası milli qəhrəman şəhid olub, haqsızlığa görüb ki, haqsızlıqdır da, dözə bilməyib. Amerikadan gedib adını deməyəsən, danışan xanıma xalaşqa deyirdin. Balaşqalar, xalaşqalar sizin nəsli üstəki arvadlar ola bilər. Mən babonla, atamla işim yox. Allah babava rəhmət, ata o can sağlığı versin. Yaxşı adama yaxşı demək lazımdır. Ölürdüzsüz Heydər Əliyev sarayına gedəndə prezidentlər ora gələndə işləyir Heydər Əliyev sağlığında işləyir İlham Əliyev. Az qala verişin axırında yalvarasız ki, nə olar bizə bir də əməkdar artist ver də. İlham Əliyevin bir gözəl sözü var, paşiyan, kultur ona at sözü, dabanımı yalatdıracaq. Az qala İlham Əliyevin dabanını yalayası iki qardaş, axırda bezdi sizə əməkdar artist verdi. Siz bu susda, bəli, babavuz, yenə deyirəm ikinci kəlam, daha adamdır. Süleyman Ələsgərov. Haradan anan olub? Şuşada. Bəlkə də sən Şuşanı çoxdan unutmuşsan. Sən Savrimenluca Bakılardansa da, Novo Bakiniz. Bir qəşəng söz işlədirdi nə bu verişindən. Nataşa, Tiprişla, indi mən deyirəm. Tahir Cabir qardaşları, Tiprişla, indi dinlə məni. Bu necə olur? Çıxıb əməkdar artist almaq üçün dəfələrlə yalvarırdın İlham Əliyevə. Niyə bu günləri durub İlham Əliyevə yalvarmırsan ki, bəli, Şuşa sənin baba mülkündür. İkinci Qarabağ savaşında biz 27 il həsrətində olduğumuz Şuşamızı, eləcə Laçınımızı, Qubadlımızı, Cəbrayılımızı, Füzulimizi, Göradizimizi adlarını çəkmədim, yadımdan çıxıbsa üzr istəyərəm. Həmin bu 7 rayonun, 7 rayonun orada vuruşan, orada qanı bahasına şəhid olan Allah qəni-qəni rəhmət eləsin balalarımız, qardaşlarımız, eləcə də qazilərimiz, eləcə də vuruşanlarımız, onların ailəsinə və onların özünə qarşı olan hörmətsizliyi olan icra başçıları, icra nümayəndələrinin, onların beqeyrətliyi, onlara qarşı olunanları İlham Əliyevdən yalvarmırdınız. Ad üçün yalvarırdınız. Şərəfsizlər, rəhmətli babamla atom sizə ad verib də. O titul nəyə lazımdır o ad? İncəsənət adı nəyə lazımdır? Gül kimi adlarımız var da. Bax, bundan danışmaq lazımdır. Barmağınızı qatlayın. Bu 2-ci Qarabağ savaşından sonra hansı bir istər Şuşasında istəyir adlarını çəkmədiyim həmin o 7 rayonumuz bizə qayıtdı ya. Hansı bir qazinin şəhidinmi, yaralınmı evinə gedmişsiniz? Hansı bir onların problemlərini həlləmişsiniz? Hansı bir onların yaşadığı icra başları çıxıb belə tənqid eləmişsiniz? Eləməksiz axı. Niyə? Çünki sizlər onların məclislərinin başında təlxey rolunda olmuşsunuz. Çünki sizlər Emin Ağalarov jaranı gətirəndə Bilgəhə, İlbis otelinə, rusları xristiyanları tökəndə, çünki sizlər Emin Ağalarov, Araz Ağalarov və Leyla Əliyevin qabağında təlxeyli edib Ləzginka oynayanlarıydınız. Sizə bizim kasıb balalarının canlarını, öz qanlarını orada qoyanların halı, onların valideynlərinin halı, onların uçuq evlərinin halı sizi maraqlandırmır. Siz ancaq Heydər Əliyev salarından hər konsertin axırında bizə mədəniyyət evi verin, bizə məndən yardımlar verin, bizə pullar ayırın. Balaşqalar,
Üsküz bağdakı o boylu restoranı götürdüsü, Paniz Baku adını da koymuşsunuz. Səhv elədimsə oranı söktülər, yaxşı qiymətə bina tikənlərə verdiniz. Siz bularsınız da. Hayf Süleyman Ələsgərovdan, səhv elədimsə atona da qoxmaz olmalıdır, o da çox savadlı adamdır. Hayf o kişidən kimi, sizi kimi şərəfsiz övladları var. Deyil bu şərəfsiz sözləri isə. Dinən niyə? Çünki o Şuşada, orada qanı bahasına şəhid olan şəhid olan qardaşlarımız, balalarımız və eləcə də qazilərimiz və eləcə də orada bugünkü gün qoruyan balalarımızın ailəsinin problemi ilə maraqlanmamısınız. Siz nə ilə maraqlandınız? Bir daha deyirəm. Daş düşəyli Mədət Quliyevin başına DTX-nın sədri rəhb naziri olan vaxtı səni kimlərinə patpolkovnik Aygün Kazımova kapitan Röyaya kapitan verəndə bilinmirdi ki, DTX show business xidməti idarəsidir, yoxsa dövlət təhlükəsizlik xidmətidir. Bax, sizlər busuz. Cabir və Tahir. Tiprişlar, Prişol sizə yaraşmır, Prişlar İmanov qardaşları. Bu günləri, bu mənim sizin 45 illik ad gününüz hədiyyəsidir. Bizlər vətən xaini olmamışıq. Eləcə də Amerikada olan xanım, atası milli qəhrəman şəhid, xalaşqa deyil. Əzləyicilər, bir saat, mən hər təhər çəkişləri səhər edirəm. Bir saatdan sonra sübh namazıdır. Namaz qılan qardaşlarım, bazarım, Allah da Allah sizin namazlarınızı, dualarınızı qəbul eləsin. Sabah bazar günüdür. Bütün Azərbaycan xalqı, bütün dünya Azərbaycanları bu bazar günü doğrudan da evvizdən sevinç, gülüş təbəssümləri əskik olunmasın. Öpürəm hamınızı, sağ olun.